22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bugün sizi Qarabağda və sərhəddə baş verən son proseslərdən xəbərdar edəcəyik. Videonu sona qədər izləyin ki, hadisələrdən məlumatlı olasınız. Azərbaycan ordusunun postlarının birinə yaxınlaşaraq kömək istəyən mülki erməni sakin Şuşadan keçən Xankəndi-Laçın yolunda Rusiya sülh məramlarına təhvil verilib. Axar az xəbər verir ki, o bir neçə gün öncə Azərbaycan ordusunun əskərlərinə yaxınlaşıb ac olduğunu, üşüdüyünü, siqaret istədiyini bildirib. Azərbaycan əskərləri ona hər cür şərait yaradıblar. Bugün isə o, Laçın-Xankəndi yolundakı aksiya ərazisindən Xankəndiyə yola salınıb. Bu xəbərin tirajlanması ilə Qarabağdakı erməni separatçı terrorçu dəstəsi və Ermənistan mediası panikaya düşüb. Xəbərin dərhal ardından Qarabağda Rus sülh məramlarının himayəsi altında fəaliyyət göstərməyə çalışan separatçıların dırnaqarası təhlükəsizlik xidməti erməni sakinin aksiya iştirakçıları ilə görüşdüyü barədə məlumatı dərhal təksib edib. Qeyd edib ki, bu barədə bir azdan daha təfərrüatlı açıqlama veriləcək. Belə aydın olur ki, dırnaqarası təhlükəsizlik xidməti məlumatı təksib edərkən nəyin baş verdiyinin ümumiyyətlə bilməyib. Erməni sakinin niyə Azərbaycan əskərlərinə sığınmasından da xəbərsiz olub? Əks halda heç olmasa, erməni sakinin adı açıqlanardı. Bir neçə dəqiqə öncə isə dırnaqarası təhlükəsizlik xidməti daha bir açıqlama yaydı. Bildirdi ki, həmin şəxs Toros Kazaryan adlı Xocavənd rayonunun Çartar kənd sakinidir. Heyvandarlıqla məşğul olan həmin şəxs Güya 1 yanvarda itkin düşüb. Bundan sonra isə erməni separatçıların nağılları başlayır. Məlum olur ki, həmin şəxsin səhhətində problem varmış. Böyük ehtimalla azıbmış və Azərbaycan əskərləri onu tapıbmış, güya separatçılar buna görə sülh məramlılara da müraciət ediblərmiş və s. Təbii ki, bu cür yalan, saxta açıqlama öz-özlüyündə suallar doğurur. Erməni sakin itkin düşür. Onun Azərbaycan əskərləri tərəfindən tapıldığı haqda böyük ehtimal peyda olur. Ancaq Ermənistan və Qarabağdakı erməni separatçıları bunu ictimailəşdirmir, hayhəşir salmır, qırmızı xaça müraciət etmir, hətta həyatsızlıqlarına salıb bunu oğurlama kimi təqdim etmir? Mümkün deyil. Ermənilər bu sualların ortaya çıxacağını yaxşı bildikləri üçün açıqlamalarına belə bir gülünc bərayətlə daxil ediblər. Vətəndaşımızın həyat və sağlamlığına təhlükə törətməmək üçün biz sülh məramlılarının vasitəçiliyi ilə Azərbaycan tərəfi ilə heç bir açıqlama vermədən danışıqları davam etdirdik. Məsələnin ictimailəşməsi, prosesə beynəlxalq humanitar təşkilatların qarışması, vətəndaşın təhlükəsizliyi və sağlamlığı üçün daha münasib sayılmırmı? Erməni separatçılar bunu niyə gizlədiblər? Hansı məntiqlə səsə salmadan danışıqlar aparıblar? Və ümumiyyətlə, niyə bu barədə bir həftə müddətində bircə dəfə də olsun mediada yazılmayıb? Fakt odur ki, erməni separatçı terrorçuları hətta bugün aksiya ərazisindən geri qaytarılan erməninin kimliyini belə bilmirdilər. Əks halda tələm-tələsik verdikləri ilk açıqlamada onun adını yazardılar. Digər tərəfdən saxtakarlığın daha bir nümunəsi, heyvandarlıqla məşğul olan Kazaryanın səhhətində problem yaşaması ilə bağlıdır. Bu isə o deməkdir ki, separatçı terrorçular Azərbaycanlılara sığınan sadə erməniləri dəli və xəstə çıxarmaq üçün əllərindən gələni edirlər. Qısa müddətdən sonra Taros Kazaryanın əqli qüsurlu olduğu və Xankəndində dəlixanaya salındığı haqda məlumat yayılsa, təcrüblənməməliyik. Qeyd. Azərbaycanlılar Kazaryanın adını belə açıqlamadan, aksiya ərazisindən qucaqlayaraq yola salırlar. Erməninin üzündəki ifadədən də onun azərbaycanlılara sığınmaqdan məmnunluğu görünür. Bu fotoları erməni separatçı terrorçuların Kazaryanın səhhətində problemlər olması barədə açıqlaması ilə müqayisə etmək olar. Eyni xəbərdə Kazaryanın Xankəndidə müayinə edildiyi, səhhətinin tam qaydasında olduğu bildirilir. Bu isə o deməkdir ki, separatçı terrorçuların Kazaryanın səhhətində problem var sözü onun əqli qüsurlu olmasına işarədir. Mövzu ilə bağlı mətbuata açıqlama verən Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri Çingiz Qənizadə bu fikirləri bildirib. Çingiz Qənizadənin sözlərinə görə birincisi, baş verən hadisə onu göstərdi ki, Xankəndi, Xocalı və Xocavənddə yaşayan mülki ermənilərə qarşı separatçılar tərəfindən ciddi təzyiqlər var. Mülki əhalini sülhə getməyə qoymurlar. İnsanların normal yaşamaq hüquqları separatçılar tərəfindən pozulur. İnsanları səfalətli vəziyyətlə üz-üzə qoyublar. İkincisi, görünən budur ki, Azərbaycanlı ekofeyalların keçirdikləri aksiya humanitar aksiyadır.
mülki əhaliyə qarşı hər hansı qərəzli niyyətimiz yoxdur. Azərbaycanlılar erməni millətindən olan mülki sakinlərə qayğı ilə yanaşmağa hazırdır. Bu fakt azərbaycanlıların və Azərbaycan dövlətinin Qarabağdakı dinç mülki erməni sakinlərinə münasibətinin necə münasibət göstərəcəyinin bir sübutu oldu. Dünya gördü ki, Azərbaycan öz erməni mənşəli vətəndaşlarının hüquqlarını təmin etməyə, onlara qayğı ilə yanaşmağa hazırdır. Hesab edirəm ki, bu hadisədən sonra Xankəndinin özündə ciddi müzakirələr olacaq və separatçılara və onlara rəhbərlik edənlərə qarşı əhali arasında narazılıqlar artmağa başlayacaq. Politoloq Asif Nərimanlı isə bildirib ki, Xankəndində yaşayan mülki erməninin Azərbaycan postuna yaxınlaşaraq yardım istəməsi və ehtiyaclarının ödənərək yola salınması görüntüləri bir neçə kontekstdə əhəmiyyətli faktdır. Bu görüntüləri beynəlxalq müstəviyə çıxararaq, Laçın yolundakı aksiya haqda humanitar fəlakət iddialarına qarşı istifadə edə bilərik. Qarabağdakı erməni əhali ilə üçüncü tərəf yaxud separatçı, terrorçu rejim olmadan da təmaslar qura bildiyimizin təsdiqidir. Bu, həm də Qarabağdakı erməni əhali üçün siqnaldır və istisna deyil ki, belə ermənilərin sayı arta bilər. Həmin ermənilərin sonraki taliyi ilə də maraqlanmaq lazımdır. Çünki inteqrasiya prosesinin qarşısını almaq üçün separatçıların onu xain çıxaracağı, həbs edəcəyi istisna deyil. Beynəlxalq təşkilatlara həmin mülki ermənilərin qorunması üçün müraciət etmək olar. Statın sonu. Bugün isə ermənilər Azərbaycanlı hərbçilərdən kömək istədiyi üçün Taros Kazaryanı öldürməyə çağırışlar edirlər. Sosial şəbəkələrdə erməni istifadəçilər tərəfindən Taros Kazaryanın ünvanına müxtəlif təhqirlər və təhdidlər səsləndirilib. Hətta bir sıra erməni sosial şəbəkə istifadəçiləri Taros Kazaryanı öldürmək lazım olduğunu da bildiriblər. Statın sonu. Dəyərli izləyicilər, sizə Qarabağla bağlı son prosesləri çatdırmağa davam edəcəyik. Videonu bəyənərək bizə dəstək ola bilərsiniz. Hadisələrlə bağlı öz fikirlərinizi şərh bölümünə qeyd etməyi unutmayın. Allah xalqımızı, ordumuzu qorusun. Sağlıqla qalın. Qarabağ Azərbaycandır.